Qarabağda sözdə Dünya Azərləri Konqresinin keçirilməsi İrana açıq mesajdır. Bu sözləri Qafqaz məsələləri üzrə İranlı ekspert Salar Seyfəddinin şəxsi Twitter hesabında yazıb. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Ekspert Dünya Azərbaycanlılarının Şuşada keçiriləcək qurultayını İrana qarşı açıq mesaj olduğunu bildirib. Daha sonra o bu qurultayı İran qarşı müharibə elanı və təxribat adlandırıb. Bu, İran millətinə qarşı müharibə elanı və sərhəd divarında təxribat deməkdir. İranın anayasasına görə Xarici İşlər Nazirliyinin vəzifəsi ölkənin ərazi bütövlüyünü müdafiə etməkdir. Əks halda ordu müdaxilə etməlidir deyə o sərsəmləyib. İran hökuməti Rumiyanı kürdləşdirəndən sonra indi də Təbrizi erməniləşdirmə işkinə düşüb. İran hökumətinin rəsmiləri Təbrizdə erməni muzeyinin açılacağını bəyan edib. Turkustan Az İrnə istinadən xəbər verir ki, bu barədə Şərqi Azərbaycan vilayətinin Mədəni Miras, Turizm və Əl Sənayesi Baş İdarəsinin müdiri Əhməd Həmzəzadə məlumat yayıb. O bildirib ki, sözü gedən muzeyin açılmasını rəhbərlik etdiyi qurumla ermənilərin Şərqi Azərbaycan vilayətindəki baş episkopu Qriqor Çiftçiyanın birgə planıdır. Erməni episkop Qriqor Çiftçiyan yuxarıda adı çəkilən İran hökuməti qurumunun əsas məqsədlərindən birinin ermənilərin abidələrini qorumaq olduğunu deyib. O, indiyə qədər bu idarə tərəfindən Şərqi Azərbaycanda çox sayda erməni abidələrinin təmir edildiyini də əlavə edir. Şərqi Azərbaycanda ermənilərə aid qiymətli abidələr var və Müqəddəs Stefan Kilsəsi dünya abidələri siyahısına daxil edilmiş əlamətdar yerlərdən biridir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.